Milli hidrometeorologiya xidmətindən Doğru Xəbər Azərbaycan kanalına verilən məlumata əsasən iyulun 21-də Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı, yarımadanın bəzi yerlərində yağıntıların qısa müddətli intensivləşəcəyi və şimşək çağacağı ehtimalı var. Gündüz yağıntılar tədricən kəsiləcək. Mülayim şimal-qərb küləyi səhər və gündüz bəzi yerlərdə arabir güclənəcək. Temperatur gecə 20-25 gündüz 30-34 dərəcə isti, atmosfer təzyiqi isə 756 mm civə sütunu təşkil edəcək. Naxçıvanda da gündüz saatlarında arabir yağıntı ehtimalı var. Havanın temperaturu 32-36 dərəcə isti olacaq. Azərbaycanın bəzi rayonlarında yağış yağacağı, şimşək çağacağı, ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 21-26 gündüz 30-35 dərəcə isti, dağlarda gecə 13-18, gündüz isə 18-23 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.